Mədinənin iç səsi. Göysü sanki bütün saflığı buludlara toplamışdı. Pambıq kimi ağ və məsum. Sanki yer kürəsinin bütün gözəllikləri səmada idi. Sözlə deyilməyəcək qədər gözəldi. Əllərim xırda yaşlı otlara dəyir. Balaca çiçəklər elə bil əllə çəkilmiş naxışlara bənzəyir. İnsanlardan uzaqda bu mənzərə huzur verir. Səmimiyyətsiz, yalancı insanlardan uzaq olmağın tərifsiz gözəlliyi. İndi buludlara baxıram. Mən digərlər kimi buludları heç nəyə bənzətmirdim. Mən sadəcə bu saflığa baxırdım. Bütün yorğunluğum keçirdi. Kaş ki hər şey belə olsaydı. Səssiz və məsum. Yalan olmasaydı. Buludlara baxdıqca ağlım başqa düşüncələrdə idi. İnsanların niyə belə olduqlarını düşünürdüm. Hətta düşündükcə insan olmaqdan utanırdım. Çox istəyərdim. Həyat sadəcə mənim üçün buludlardan və musiqidən ibarət olsun. Səmimiyyətsiz varlıqlardan yox. Hava da dəyişirdi insanlar kimi. Soyuq olurdu. Bəzən də dəyişib çox isti olurdu. Mən də dəyişirdim. İstəməsəm də üzüm gülümsəyir, qəlbim qanaqlayırdı. Yorurdu doğrular. Və incidirdi. Mən sanki tez böyümüşdüm. Mən buludlara baxdıqca balıq olmağı düşünürdüm. Balıq olmaq gözəl deyilmi? 10 saniyə sonra hər şeyi unutmaq. Nə gözəl. Amma yox. Onda mən sevdiyim əsərləri, musiqiləri dondardım. Bu mənim üçün pis olardı. Həyat, hər şeyə rəğmən gözəl olduğunu demək üçün səbəbləri mənə göstərir. Ancaq gözəl olduğu qədər incidirdi. Ya da mən incirdim. Bəlkə də biraz özümü düşünsəydim, bu qədər həssas olmasaydım, həyatım fərqli olardı. Əslində, həssas olmağımın başlıca səbəbi, ətrafımda hər kəs tərəfindən tərk edilməyim, yanındayam deyib günün sonunda tək qalmağım idi. Deyəsən mən, ayaq üstə qalmağı artıq bacarmıram.